Ziyaliy ve Siyasiyon Heqqide. Rusiyalik danlıq yazğıcı, şair Visaryon Bilinski mundaq degen iken. Ziyaliy, şair, əskər, advokat bolmaq yaxşıdır. Biroq adam bolmaslıq yamandır. Bir millətnin tərəqqi qilishi, ronaq tepishi və bu dünyada qancı uzun put terəb turalışı, ulardan çıqqan alim və ziyalilarının az köpligi bilən zic münasibətlik. Pəqət 15 milyon nobosu bar yahudilarının dünyaya küşlük təsir göstərilişinin muyum səbəblərinin biri, ulanın alim və bilim adamlarının naiti köp bolğanlıqıdındır. Yitərlik alim və bilim adamları bolmıqan, ya ki alim ziyalilərini tonumıqan, ulanı itiraf qılmıqan, ulanı hörmət qılmıqan millət hər göz ronaq tapalmaydı, hətta başqılağa biqini bolışı mümkün. Ziyaliy həqiqətəmi bir millətnin asasi küçü, yol başçısı, mənvi uzqi və ümididir. Ondaqda Ziyaliy digən nimə, onun siyasiyon bilən pərqi nimə? Ziyaliy digənimiz məlum kəsib boyunca ali məktəb ya ki onundan yuqarı tərbiyə alğan və şu kəsib boyunca üzlüksüz izdinivatqan bilim adəmləri. Siyasiyon digənimiz məlum qrupa, məlum təşəbbüs və məlum bir ideologiya üçün xizmət qılıdığan və şu cəhətdəki məqsədə yetiş üçün başqalarını səfərvər qılıdığan və ulağı yol göstərib başlamçılıq, liderlik rol oynaydığan kişilər. Şunu təkidləb ötüşkə arzıydı ki, siyasiyon bilən siyasi pəllə boyunca ali bilim alğan, yəni siyasətini tədqiq qılıdığan siyasət şünas tüptün pərqliq bulub, siyasət şünas deyinimiz, ixtizat şünas, tarix şünas, matematika alimi, ximiyə alimi, digərləgi oxşaş, məxsus, siyasi pəllə boyunca tədqiq ilib bardığan bilim adimi yəki alim. Siyasət şünaslarının həmmisi layaqətlik bir siyasiyon bulalışı natayın. Oxşaşla, siyasiyonlamı siyasət şünas bulalışı natayın. Ziyaliy bilən siyasiyon arasıdaki ən çox pərq, Ziyaliy paketini asas qılsa, siyasiyon itiqatını asas qılıdı. Yenimi ini qılıp etqanda, Ziyaliy paketqa asasən sözləydi, paketqa asasən məşğulat ilib barıdı və umumilik üçün xizmət qılıdı. Siyasiyon bolsa, paketdən bəkrək özü işəngən, özü itiqat qılğan, qımmət qaraş və ideologiya boyunca özü vəkillik qılğan qrupa və ya ki təşkilatının tüp mənfəətini çıxış qılıb sözləydi və şu məqsədə yetiş üçün məşğulat ilib barıdı. Layaqətlik bir ziyali hər zaman kəsbi əxlaqqı hörmət qılıb, məşğulat ilib barğanda hissiyatqı berilməy, paqitqı hörmət qılışı, bitərəflikni saqlab, həqiqətni və adalətni qoğdışı kərək. Layaqətlik bir siyasiyon hər zaman özü vəkillik qılğan ideya və qrupının mənfəətliyi uyğun boğan paketlərdən ünümlük paydılınıb, özü vəkillik qılğan qrupının mənfəətliyi uyğun bolmğan və ya ki onunqı ziyanlıq bolğan paketlərdən ustılıq bilən atlap ötüb, bütün küçü və zihni bilən özü vəkillik qılğan qrupa və ideya üçün xizmət qılışı kərək. Layaqətlik bir siyasiyon özü vəkillik qılğan qrupa və ya ki partiyanın içki və taşqi əhvalını puxtu bilgəndən başqa, başqalarını çaqırıq qılış cəhətdə alayıdı qabiliyyətki iqi buluşu, xəliqni bir yergi toplayalışı, ulanı öz ara ihtibaqlaşdıralışı, ulanı toğru yolu başlayalışı kərək. Kəsbi əxlaq boyunca məşğulat elib bardıqan, öz kəsbidə köpligən muhabqiyyət qazanğan bir ziyalinin yaxşı bir siyasiyon bulalışı natayın. Ziyali demək, pəqət öz kəsbigi qadır demək. O, hər güzmü, həmmi işqi qadır digərlik əməz. Ziyali demək, həmmi işti paketqi örmət qılıdı, həqqaniyyətini körələydi və onu qoğdaydı demək. Ziyali demək, məlum bir kəsbdə ılğar və özgəcə ideyəgi vəkillik qılıdı, xəliqi ülgü buludu və öz kəsbidə başqılağı yetəkçilik qılalaydı demək. Millətki xizmət qılış üçün çoxu məlum təşkilat və ya ki məlum partiyəgi əzab buluş zörür əməz.
Bolupma hazırkıdak, teşkilatla arsıdaki köz qaraş ve pikir perki kün sayın iğirlişip, teşkilatla arsıdaki zidiyet keskinlişip atkan ve bir-birini eyiplev atkan mezgilde ziyaliyla üstüge düşken en muyum vazife, milletnin umumi menfaatini aldınkı orungu koyup, özünün müstakillığını saklap, pakitki hürmet kılgan asasta, bitereplik pozisiye bilen teşkilatla arsıda keliştürgüçilik rol oynaş. Milletnin universal sapasını yukur götürüş üçün hizmet kılış. Kespi bilim alaydılıkıdın ünümlük paydılınıp, teşkilatla ortak paydılındıgan teklif fikirlerini, köpçilikki sunuş ve teşkilatlarını kımmetlik paketla bilen təminləş qatarlıqlardan ibaret. Her qandaq bir ziyali cümleden her qandaq bir insan məlum bir teşkilatı təvəb olğanda, çoxum özü təvəb olğan teşkilatı sadıq bulup, onun tüp mənpət üçün xizmət qilishqi toğri kelidu. Nəticədə, bir tərəflikini saxlap qalalmaydu və özü təvəb olğan teşkilat işidə yüzbərgən xatalıqlağa toğru hökum çıxıralmaslığı mümkün. Hazırqıdək bu xil əhval astıda közgü körüngən şəxs və ya ki təşkilatla arsıdı yüzbərgən məsilləgə təşkilat sırtıdın qaraydıqan birər tərəpkə iğib kətməgən halda yüzbərgən xatalıqla üstüdün toğru yəkün çıxırıb, təşkilatlarını özara kiliştürüb, ulanı özara həmkarlışıqı ündəydiqan müstəqil cəmaat ərbablarının və ziyalilərinin mövcud buluşu texim özürür. Amerikada eşqandaq partiya və siyasi qruplağı təvəb olmağan hökumətnin əməz, bəlki dövlətnin xıraciti bilən öz kəsbi boyunca tədqiqat elib verib, hakimiyyət üstüdəki partiyanın mənbət üçün əməz, bəlki Amerikanın dövlət mənbət üçün tərsiyə və təkliflərini berdiğən hər sahədiki ziyalilə, mütxəssislə və alımla bar bulub, ular pəqətla pakitini asas qılıb, öz kəsbi boyunca tədqiqatlarını elib barıdı. Bıraq, siyasətkə arlaşmaydı. Siyasət bilən şoğullanğıcılar bolsa, ulanın tədqiqat nəticələrdəki özüge paydılıq tərəflərini tallab elib, Amerikanın dövlət mənbət üçün xizmət qıldırdı. Məyli prezidentini qollaydıqallar bolsun və ya ki onunqı qarışdırdıqallar bolsun, ulanın ortaq bir noxtısı bar bulub, o bolsun mu, qanda qılıb Amerikanın tüp mənbətini qoğdaşdır. Bizdən təşkilatlarımız arsıda, gerçi bəzi pərq və zidiyyətlər bolsun mu, bıraq təşkilatlar arsıda yenili ortaq bir noxtı bar. O bolsun mu, bizdən milli mənbətimiz. Şu səbəbdən, bizdə pərqliq siyasət tutqan, pərqliq təşkilatlar bolğandın sır, ortaq məqsədki yetiş üçün ortaq xizmət qılıdıqan müstəqil ziyalilərinin buluşumu naiti moyum. Məyli ziyali bolsun, məyli siyasi pahaliyyətçi və ya ki kəsbi xadım bolsun, aldı bilən adəm buluşu kerek. Adəm bulmay durub, uyğur buluşdun söz açqılı bulmaydı. Özara düşünüş və özara hörmət qılış bəkli moyumdur. Səvəllikini başqıladın izdəb, özara əyibləş bilən heç qandaq iş pütməydi.